Məsələ ondadır ki, bu görüş məsələ o məsələlərdən ortaq məxrəcləri tapmaq üçün əslində keçirilir. Yəni, hansı formada tərəflərin maraqlarını bir-birinə uzlaşdırmaq mümkündürsə, həmin görüşdə də bu maraqlar o istiqamətdə uzlaşdırılacaq. Təbii ki, burada Azərbaycan tərəfinin konkret istəkləri və tələbi var. Həmin istəklər, tələblər də hardansa göydən götürülməyib. Yəni, 10 noyabr üç tərəfli bəyanatının konkret müddəaları var bununla bağlı və sərbəst gediş-gəlişin təşkil olunmasından söhbət gedir. Yəni, Ermənistan tərəfi orada Naxçıvandan Azərbaycanın əsas hissəsinə və buradan əks istiqamətə gedən yüklərin və sərnişinlərin yoxlanmadan keçidini təmin etməklə bağlı hələ 10 noyabrda konkret olaraq öhdəlik götürüb. Yəni, sərbəst keçid nə deməkdir? Azərbaycan tərəfi də məhz bunun üzərində dayanır. Burada əsas məqam düşünürəm ki, Ermənistanın özü üçün də əsas narahat verici məqam. Avropadan və ümumiyyətlə Qərbdən, ABŞ-dan da o cümlədən gələn təziklərdir. O da həmin yola nəzarətin Rusiyanın ixtiyarına verilməsi ilə bağlıdır. Bu məsələ düşünmürəm ki, bizim üçün də o qədər böyük prinsipial bir əhəmiyyət kəsb eləsin. Yəni, o yolun təhlükəsizliyini birgə də həyata keçirmək olar və yaxud da koalisiya şəklində də hansısa formada həyata keçirmək olar. Amma əsas məsələ ondan ibarətdir ki, mütləq şəkildə Azərbaycanın bir hissəsi ilə digər hissəsinə doğru hərəkət eləyən nəqliyyat vasitələrinin, qatarların, o cümlədən də sərnişinlərin hər hansı bir yoxlama həyata keçirilmədən fəaliyyəti baş tutsun. Bu günləri maraqlıdır ki, deməli, Litvanın Ermənistandakı səfiri konkret bu məsələyə münasibət bildirib və Ermənistan tərəfinə çağırış eləyib ki, Rusiyadan Kaliningrad istiqamətinə gedən model əslində artıq təcrübədən keçmiş modeldir, qəbul olunan modeldir. Burada qatarların hərəkəti ilə bağlı konkret icazə verilir və hər hansı bir yoxlama həyata keçirilmir. Nəqliyyat vasitələrinin hərəkəti ilə bağlı konkret kateqoriya əhaliyə gənə də o səlahiyyət verilir və onlar da hər hansı bir yoxlamadan keçirilmir və bunu tətbiq etmək yaxşı olar deyə bir çağırış edib. Əslində, bu Avropa İttifaqı ölkəsi tərəfindən konkret olaraq gələn təklif kimi kifayət qədər görüş ərəfəsində bu təklifin səsləndirilməsi kifayət qədər ehtimalları artırır ki, Ermənistan tərəfi nəhayət ki, həm də Ermənistanın özünün maraqlarını əsas götürərək bu istiqamətdə müəyyən addımlar atacaq.